ədəbiyyatımızda tarixi roman janrının banisi. Ömrü məhdudiyyətlər içində keçən dramaturg. Məmməd Səid Ordubadi. 1872-ci il martın 24-də Ordubadda anadan olub. Atası Hacı Ağa Fəqir kəsib adam olub, müəllimlik edib, fəqir təxəllüsü ilə şeir yazıb, 49 yaşında isə dünyasını dəyişib. Bundan sonra ailənin yükü Məmməd Səidin üzərinə düşüb. O ilk təhsilini Mollaxanada, sonra isə Mirzə Baxış adlı müəllimdən alıb. Mirzə Baxış imkanı az olan Məmməd Səiddən təhsil haqqı almırdı. Əsas təhsilini isə Məmməd Tağı Sidqinin yeni tipli məktəbində alıb. 14 yaşından Ordubad İpək fabrikində fəhləli edib. Bir il İpək mövsümünü ayda manat yarım maaşla işlədim. Mən bu mövsümün 6 ayını çalışıb, 6 ayını oxudum. O xatirələrində zavod müdürləri tərəfindən əməyinin istismar edilməsindən söz açır. Sağlam bədənim var idi, yorğunluğun nə olduğunu bilmirdim. Zavod sahibi sağ ol deyə hey fəaliyyətimi tərifləyirdi. Mən də bundan xoşlanırdım, çünki istismarın və istismarçının nə olduğunu bilmirdim. İşə çağırırlar ulduz batmamış, işdən buraxmazlar şəhər yatmamış. Etiraz etdiyinə görə tez-tez işdən qovulurdu. 1903-cü ildə Şərqi Rus qəzetində onun qəzetin nəşrə başlaması münasibəti ilə yazdığı şeiri çap olunur. Bu, Məmməd Səidin çap olunan ilk şeiri idi. 1906-cı ildə Qəflət, bir il sonra isə Vətən və Hürriyyət adlı şeir kitabları çap edilir. 1906-cı ildə Molla Nəsrəddin jurnalı nəşrə başlayandan sonra yazıçı jurnalın əsas əməkdaşlarından birinə çevrilir. Onun Politika Aləmindən adlı felyetonu elə həmin ilin iyununda çap olunur. 25 il bu jurnalda Hərdəm Xəyal imzası ilə çıxış edib. Məmməd Səid Ordubadi, İrşad, Sədai Həq, Tərəqqi, Tazə Həyat kimi qəzetlər, Tuti və Bayi Əmir jurnalları ilə də sıx əməkdaşlıq edirdi. Əsərlərim artdıqca, xüsusən Molla Nəsrəddin məcmuasındakı iştirakim sıxlaşdıqca, düşmənlərim də artırdı. Dini, məfhumatı, Molla və Seyidləri tənqid etdiyindən Ordubadda yaşamaq onun üçün çətinləşir. 1907-ci ildə Culfaya köçməyə məcbur olur. Culfada Məşrutə İnqilabına kömək edən təşkilata qoşulur. İnqilabın təsiri altında iki əsər yazır. Nisvani İslam və Bədbəxt Milyonçu, yaxud Rızaqulu Frenki Meyab. İnqilabı fəaliyyəti genişləndikcə hökumətin ona şübhəsi də artırdı. 1914-cü ilin yanvarında Məmməd Səid Ordubadi həbs olunur və sürgün edilir. Sürgün illəri onun üçün olduqca ağır keçir, səhhəti də pisləşir. Buna baxmayaraq, yazdığı əsərləri dostlarına göndərərək çap etdirirdi. 1917-ci ildə baş verən fevral inqilabından sonra sürgündən azad edilir. 1918-ci ildə Kommunist Partiyası sıralarına daxil olan yazıçı Həştərxanda Hümmət qəzeti ilə əməkdaşlıq edir. O zaman Nəriman Nərimanov da Həştərxanda idi və orada ikisinin dostluğu başlayır. Ağır xəstələndiyi zaman Nərimanov onu müalicə edir. 1920-ci ildə Ordubadi 11-ci ordunun sırasında Dağıstana gəlir. Orada Qırmızı Dağıstan qəzetini nəşr etdirir. 1920-ci ilin mayında Bakıya gələn ədib, dini, məfhumatı tənqid edən onlarla əsər yazır. Məmməd Səid Ordubadi ədəbiyyatımızda tarixi roman janrının banisi hesab edilir. O, 4 cildlik Dumanlı Təbriz roman epopeyası ilə bu janrın əsasını qoyur. Onun həmçinin Nizami Gəncəvi dövründən bəhs edən Qılınc və Qələm, Döyüşən Şəhər, Gizli Bakı tarixi romanları da var.
Məhəmməd Səid Ordubadinin Həyatım və Mühitim əsəri təkcə onun həyat və yaradıcılığı deyil, dövr haqqında da geniş məlumat verir. Qanlı Sənələr əsərində isə 1905-6-cı illərdə Azərbaycanda ermənilərin törətdiyi qanlı hadisələr əks olunub. Ordubadi 3 dəfə Azərbaycan SSR Ali Sovetinin deputatı, 1 dəfə isə Ali Sovetin sədri seçilib. Məhəmməd Səid Ordubadinin şəxsi həyatı uğurlu olmayıb. Sürgün illərində hər iki valideynini itirən Taisiya adlı qızla ailə qurur. Şəfiqə adlı qızları dünyaya gəlsə də, bələkdə ikən vəfat edir. Sonra onların Maqsud adlı bir oğlu olur. Maqsud da 32 yaşında dünyasını dəyişir. Məhəmməd Səid Ordubadi 1950-ci ildə uzun sürən xəstəlikdən dünyasını dəyişib. Məzarı 1-ci Fəxri Xiyabandadır. Məhəmməd Səid Ordubadi yaradıcılığı və onun Azərbaycan xalqı və ədəbiyyatı qarşısındakı xidmətləri dövlət səviyyəsində də yüksək qiymətləndirilib. Ümumilli lider Heydər Əliyevin təşəbbüsü ilə 1972-ci ildə onun 100 illik yubileyi təntənəli şəkildə qeyd edilib. Ordubad şəhərində bir zamanlar yaşadığı ata ocağı ev muzeyinə çevrilib. 1979-cu ildə isə Bakıda ədibin yaradıcılıq yadigarlarının məkanı olan Xatirə muzeyi yaradılıb.